Zəngin fauna floraya sahib olan Azərbaycanın qərb zonasında yəqin ki, ən ideal hava şəraitinin Gəncədə olması fikri ilə çoxları razılaşar. Bu bölgədə bitən güllərin və çiçəklərin də müxtəlifliyinə təsirsiz ötüşmür. Gəncənin mülayim, rütubətsiz, xoş havası və təbiəti şəhərə səfər edənləri özünə bağlaya bilir. Bu yaz isə Gəncə çölləri al lalələrə bürünüb. Az qala hər yanda açmış lalələr şəhər ətrafındakı düzlərə xüsusi gözəllik gətirir. Gəncədən bölgə müxbirimiz Ülvi Telman Soyun reportajı da elə bu haqdadır, izləyək. Bu günlərdə Gəncədən üzü Şəmkir istiqamətinə səfər eləyən hər sakin yəqin ki, magistral yolun sağ və sol hissəsi boyunca uzanan düzlərdə həmşəkindən fərqli bir görüntü görüblər. Yan yaşıl otlar arasında baş qaldıran al-qırmızı lalələr bir anlıq insanı burada ayaq saxlamağa vadar edir. Mülayim yaz havasında yaşıllığın arasında qızaran lalələr sahələri cəngin alıb. Gəncədəki əksər yaşıllıq zonalarında bitən lalə bu il şəhəri dörd bir yandan bürüyüb. Al rəngi ilə göz oxşayan lalələr bu il əvvəlki illərə baxanda Gəncə çölündə daha çox azıblar. Ətrafı əsrarəngiz gözəlliyə qərq eləyən bu görüntüyə yoldan keçən insanlar da laqeyd qala bilmirlər. Gəncə sakinləri fürsətdən istifadə edib istirahətlərini bol laləli sahələrdə keçirirlər. İnsanlar doğmaları, yaxınları ilə bu yerlərə gəlib həm dincəlir, həm də bu anları fotokadrlara həkk eləyirlər. Toya hazırlaşan əksər cütlüklər də fotosesiyalarını burada etməyə üstünlük verirlər. Gözəlliyi görüb bizə dayandır. Yəni, çox sünkar gözəlliyi var buranın. Hər bir keçən gördüyümüz kimi hamı dayanır, hamı şəkil çəkdirir. Yəni, belə bir şey ilk dəfə də olub. Hər il belənci olub. Prosta bu illərim həddən artıq çox gözəl lalələr olub. Şəhərə gələn qonaqlar da Gəncə gəzintisində laləliklərə gəlirlər. Təbiətin bu xoş görüntüsü, yazın mülayim havası insanların üzündə təbəssüm yaradır. Lalə çiçəklərini sevən gəncəlilər hətta lalə ilə bağlı rəvayətlər də qoşublar. Bu rəvayətlərdən biri də Gəncənin tarixi ilə bağlıdır. Bir rəvayətə görə də deyirlər Gəncə şəhərində bu lalələrin bitməsinin səbəbi bu o vaxtı bizim Gəncə şəhərinə üsyanlar olan vaxtı bu lalələr üsyanın gözətçisi olublar. Ona görə bunun daxilində görürsünüzmü? Qara toska toska rəhlər aləm rəvayətə görə də. Ömrü çox qısa olan bu çiçək adətən aprel ayının 25-dən sonra açır. Əl dəyilməsə belə təxminən bir aydan sonra solur. Laləni toplayıb güldanda saxlamaq da mümkün deyil. Belə ki, dərilən lalə saplağından qopandan bir neçə saat sonra ləçəklərini tökür. Lakin yaşıl otlar arasından qızaran görüntü çölə düzə göz oxşayan gözəllik verir.